Biz Report İnformasiya Agentliyi olarak hazırda Ağdam şəhəri ərazisindəyik. Şəhərdə demək olar ki, əsər əlamət qalmayıb. Düşmən 1993-cü ildə Ağdam şəhərini işğal edəndən sonra şəhərdə yerləşən inzibati binalar, yaşayış evləri darmadağın edilibdir. ...1993-cü ildə düşmən Ağdamı işğal edəndən sonra Ağdam Dövlət Dram Teatrı gördüyünüz kimi bu vəziyyətə salınıb. Düşmən Ağdam Dram Teatrını viran qoyub və yalnız Dram Teatrının qabaq hissəsindən sütunları qalıb. Bu ərazi isə Ağdam şəhər qəbristanlığıdır. Ermənilər qəbristanlığı dağıdıb, ərazini isə əkin sahəsi ediblər. Orada